Ey. Mənim problemim yoxdur nə vətənpərvər nə də dindarlarla. Hörmətim var kim ki bunu real bacarırlar. Mənim problemim o şəxslərləndir ki bundan istifadə edərək kütlədən xal qazanırlar. Bu cavab idi. Ey. Siz o Ey. Siz dəblə gedirsiz, biz dəbin özüyük. Mane olursan. Mən sənsən. Mənim daydayım Maz idi. Ey, siz dəblə gedirsiz, biz dəbin özüyük. Bizi sizdən ayıran budur. Mən o zonadanam ki, ayağımda qaloş, əlimdə limon, dişlərim qızıl, mənim stylim budur. Bu Talışskoydur. Bu A$AP Rocky Babuşka boy deyil, bu Pastor Prime Talış boydur. Yaşayırıq 12-dən sonra, bizə gecələr gündüz, çünki zombilər zoma. Ey, bu nənə balasıdır. Soruşurlar haralıysan, Amitete Fomanika bu mənim balam Boran idi. Biz dildən çox acıyıq. Sevirəm ləvəngi toyuğu, sən toyuqsan, sənə ləvəngini soxacıyıq. Gəlmirsən bura deyəsən ki, mən saxtayam, mən saxtayam. Həqiqətən, giyinirəm Memidən brendi. Vaçmoydan Gucci, Sədərəydən aldığım tumanım Calvin Klein'di. Bro, paxılam. Reizin almağa pulum yoxdur, sevişəndə klok taxıram. Ey, tuvaletə gedmirəm, gedirəm kənarda böyük çölə. Şehirlərim tərbiyəsizdir, mən bu işdə kəramət böyük çölə. Mənə nə deyəcəksən, mən saxtayam. Saxtayam cibimdə pullar kimi. Saxtayam bəzi yaşlı nəsil və geri qalanlar kimi. Saxtayam diploma pul verib alanlar, saxtayam s**lər, manstar, show business və s**lər kimi. Ey, sən öz treklərində deyirsən ki, yaxşı oğlansan, ancaq ibadət eləyəndə diz çökürsən. Sənin problemin budur. Sən yaxşı oğlansan, yaxşı şair deyilsən. Sən yaxşı oğlansan, özü və pis götürmə. Telefonun yerə düşür, əylə bilmirsən, çünki sənə görə ancaq yaxşı oğlanlar namazda diz çökürlər. Yaramırsan beyinlə. Sən o qədər yaxşı oğlansan ki, marojnanı yalamırsan, yeyirsən. Beynin də qaqaj zboydur. Maşın alsan, arxasını aça bilməyəcəksən, çünki yaxşı oğlanlar heç vaxt bagaja qoymur. Ey, xəzinə yazmısan, amma qanmırsan ki, nizami deyilsən. Sən sadəcə yaxşı oğlansan, qələbəni çalmırsan, ifa edirsən. Ey, mən isə yaxşı oğlan deyiləm. Başa düşürsən, hə? Mən yaxşı oğlan deyiləm. Mənim yaxşı oğlanlarla problemim yoxdur. Düşüncələr başa düşəcəklər, başqa şey deyirəm. Mən yaxşı oğlan deyiləm. Əsmirəm kimisə küləyinlə. Danışacaqsan ancaq küləyimlə. Mənə nə deyəcəksən? Mən o beyinlərdənəm ki, oxuyuram Jacques Fresco-nu. Sən o beyinlərdənsən ki, problemin var çayxanada, çayniqin lüləyinə. Bacı Bekman. Ləh. Ey, səni kimilərinə görə bəşəriyyət batır. Gənclərin zəhəri şüşə və patı. Boş yerə internet eşəlin yatın. Danışırsan amma çöldə də nəyşəni dadım. Deşiyin adın. Battle Rap mənəm və 5 ildir adım. Dilənirsən necə ambalı məşədi badın. Mən axırdan əvvələ Benjamin Button'am ey. Mətin biri, qalacaqsan burada çətin diri. Qarnıvın ağrısı nə kim bilir, səni yumuşuq meydivin məciddən məzara gətiririk. Gəmivi batırarıq, səni qapadarıq, bilet qataradır, kəsir qılıncım qatanadır, çəkin qaqaları sizə qadağadır. Rəpin atası ölüb, bizi bundan sonra əbədi olaraq rəpin ataları. Qromka əzəyivləyini adınaka. Ey, bütün az rap brendən bilir. Səndən videonun bir üstünlüyü var ki, sən poxsan, bu ölkədə hər poxsa trendə girir. Ey,
Sənin keçən batılıba baxanmadım, utandım. Tərzimi tutanmırsan, tanımırsan, vutangı. Hər sətrim silah dağıtır, avtomat kurtarmır. Saxta çempionsan, pançlarım tutarmır. Get Kadero, de ki Kadero. Respekt Kadero. Hey, unuttum. Hey, hey. Hey, hey. Səni keçən batılda qoyunlar udublar. Həqiqətən. Uşaqlıqda 31-lə aran olmayıb, səni toyuqla tutublar. Sən o ərəbsən ki, səni ofisiantlar soxurlar. Mən o ərəbəm ki, bugün cihaddayım, mənlə qorxurlar. Hey. Bu terrorizmdə amma savadlı yolla. Girovdasız, üstündə saatdır bomba. Gəlmişəm batıla, haqqı düzündəyim. Mikrofon buradayım, sanki 100 ildir. Səs ver, patlasın 9-1-1. Yenilədirik çünki... Hey. Hey, you stupid like a brick. All your mom them knew that. You are tourists in this shit. Even in London knew that. Herkes başa düşür ki mən burada ders keçirəm. Sən iki batılona görə udumu sanki mazi səhv düşünüb münsüflər səhv seçiblər. Hey. Yarı tibu yarı puzzle. Bu oğlan düzgün tarix yazır. Özümü Varavskoya parma, sən oğrusan necə Lenkeranski? Yox, sən oğrusan necə Rüzgar Kamikaze? Ey, bu proyektdə təkcə respekt, bu proyektdə respekt var, təkcə maziya. Amma RG, məncə sinaps haqqında danışanda düşün, sizin proyekti çevrərəm adlanarsız eftanaziya. Ondan bir şahsını alacağım, böyle bir şey demeyeyim. Hey. Ancak cesaret edebilir. Bu o cesaretli ki batıla gelin, buraya silin meydan. Ya, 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 bomba kimidir, ses eleyin bile, hey. Sesimiz gelsin. RG, respect. Hey, RG. Çıxa bilərsiniz hansınız məni ilə. Gəlmişəm sizi sizin proyektə, sizi gülləliyir elə Mazinin əli ilə. Biz buradayıq, sizə diş tutarıq. Mazi, sən film çəkirsənsə, mən bu filmdə Jokerəm. Mənim zarafatlarımın sonu pis qutarır. Mazi mənim daydayımdır, respekt. Hey. Hey. Hey, bilmirsən nədir trap, drill, grime, mumble, cloud, rap. Anlamırsan Steel London, Steel Ace, Steel Kanye, Schoolboy, Take Off, Drake, Kendrick ve J. Cole, Skepta ve J-Rock, Chief Keef, Rick Ross, Mick Mill. Hatta Arab ölkələri yeni generation'dadılar. Biz geri qalırıq. Senin kimi tupu rapperlərə görə az rapdən utanıram. Senin kimi tupu rapperlərə görə biz Türklərdən geri qalırıq. Hey. Rapin gəzəldi bizdən veç naralı. Sen bizi... Yaşlı nesil kimisən, köhnə fikirlərdən təzə heç nə yaranmır. Ona görə istəyirsən çıx maskayla, alnıva vətənpərvər yaz döşündən aç bayraq. Xeyri yoxdur, biz sənə inanmırıq. Ondan sonra götür bu rap dediğin poxu da bir dəfəlik bas bayraq. Hey, kəmər məndədir. Borculuq eləmə, bu o batıl deyil, mən də kör yolcu deyiləm, xoşma gəlməyən nəsə deyilə, səni çənən yerdədir. Ey. Xoşma gəlmə. Ey, bilirsən necədir, danışırsan mampası kimi, deşirsən olimpiya halqası kimi. Üzündə tuman izi var Mercedes markası kimi, kişilərin qəlbində yaşıyırsan xalanın arxası kimi. Man, fuck man. Yeah. Ey, əlində yalancı baraban, bala çıxar adam. Sənin haqqında informasiya topluyurdum, eşitdim ki, sən demə sənə deyirlərmiş balaca qaraqan. Balaca qaraqan? What the fuck? Canavar yoxsa balaca qaraqan? Balaca qaraqan, okey. Balaca qaraqan. Sən balaca qaraqansan, beynin yoxdur, fikrin var. Sən balaca qaraqansan, bizi də biabır elədin, indi mənim qaraqanın cins orqanı ilə şəkilin var. Sən demə qaraqanın bizə marsı budur. Mən şokdayam, bu cür cins orqanı hər bir kişinin arzusudur. Nə balaca sən, sanki negırsan. Sən balacasansa, biz soruşuruq neçə santimetrsən. Mənim belə bir divlə nə işim? Qaraqan səni boş vaxtlarında taxır filnən sevişir.
balaca qaraqam, yoxa çıxmısan qeyb olaraq. Sənə toxunmaq istəyirəm, qorxuram qey olaraq. Ey, mən. Ey, qaraqam, desəydin əvvəlcədən təslim olardıq. Məncə bunu sünnət eləyəndə biraz da başından kəsmək olardı. Ey, balaca qaraqam, denən görək nə vaxt təzə bum gəlir. Denən görək Elci Sənova konsertinə çağırmaqdan ötürü nə qədər pul verib. Ey, balaca qaraqam, sənə toxunmaq istəmirəm, əziyyətin aşırı. Mən qaraqana hörmətsizlik eləmək istəmirdim, həqiqətən. Bu sadəcə batıldı və vəziyyət qaşınır. Çünki səndən fərqli olaraq qaraqana respekt var, həqiqətən respekt qaraqam. Yeah boy. Qaraqana respekt var, amma sənə yoxdur. Sən onun kimi insanlara nəsə deməmsən, ona görə bugün arxanda məhlə uşaqlarından başqa heç kəs yoxdur. Bizdə isə qara banda, sinaps və xaraban var. Bu istedad mirasdır yaradanla. Okaberin adından respekt qazandın, amma bugün mənəm burada qara mamba və göndərici hədiyə olaraq kəlləvi az rəpə salafanda. Gəlmişəm bura hilə qurmağa, gəlmişəm illər olmağa. Gəlmişəm mənlə batıl eləməyə, gəlmişəm sənin üzündə çox adama şillə vurmağa. Söz şairlərin silahıdır, müharibənin bir anıdır, batıl ağılların savaşıdır, bu dahilərin divanıdır. Sənin üçün sondur bu elektra, səni yem kimi atıblar doktor qanibal elektra. Silahlanmışam intellektlə, tüpürüm batıla, səni öldürmüşəm batıldan əvvəl bir treklə. Ey! Ətimi tökürsən bədii ədəbiyyatınla. Səndə ədəbiyyat yoxdur, sənə həqiqətən atıblar. Sevgidən axıyanda doğursan, elə bir hisslər və qutarıb, qulaq və tüpürüb, ürək və təpi atıblar. Ey, və bu sondur. Mən isə tək cadayam. Bənzir sətirlərim bel dakaya. Eşitdim körpən dünyaya gəlib, səni səmimi qəlbdən təbrik edirəm. Səsiniz gəlsin, qullar, Allah saxlasın. Mən isə tək cadayam. Bənzir sətirlərim bel dakaya. Eşitdim körpən dünyaya gəlib, səni səmimi qəlbdən təbrik edirəm. Biz ikimiz də atayıq, sən evdə atasan, mən rapdə atayam. Knockout!